Avrupa Fərəcova adına Elmi Tədqiqat Pediatriya İnstitutunun direktoru Respublikanın baş pediatri Nəsib Quliyev son zamanlar yeni doğulmuş körpələrdə el arasında sətəlcəm kimi tanınan kəskin pnevmoniya xəstəliyinin yayıldığını söyləyib. Nəsib Quliyev qeyd edib ki, Elmi Tədqiqat Pediatriya İnstitutunun uşaq xəstəxanasına çoxlu sayda müraciətlər daxil olub. Hazırda kəskin pnevmoniya ilə reanimasiyada müalicə alan körpələr var. Ağır vəziyyətdə uşağı gətirdik xəstəxanaya, reanimasiya şöbəsinə 5 gün yatızdırdılar orada. Allaha şükür ki, düzəldi. İndi 3 gündə də palataya götürüblər. Şükür, əmir yeyir, hər şey normal. Uşaqlarda ölüm təhlükəsi yaradan xroniki pnevmoniyalar qəfil əmələ gəlir, temperatur, özgürək, ağır tənəffüs çatışmazlığı ilə özünü biruzə verir. Respublikamızın istənilən bölgəsindən ən ağır vəziyyətə düşən uşaqlar, çağalar, yeni doğulanlar bizim instituta gətirilir, köçürülür və burada onlara yüksək ixtisaslı 3-cü səviyyə müvafiq olaraq yardım göstərilir. Əvvəllər pnevmoniya ilə qarşılaşmaq yeni doğulanlarda heç də ürək açan nəticələr vermirdi. Amma indi peşəkar həkimlərimizin sayəsində xəstəlik vaxtında aşılanır, müalicəsində müsbət nəticələr əldə edilir. Uşaq olanda da çox ağır vəziyyətdiydi. Oldu, uşaq ağlamırdı, çox pis vəziyyətdiydi. Oradan bizi yönləndirdilər reanimasiya şöbəsinə. Gəldi, irəliləşdə görürəm, çəkisi artıb, çəkisində irəliləşdər var. Özü də ki, indi şükür ki, Allahım, şükür, indi yaxşıdır. Artıq 13 gündür bizim şöbədə müalicə alır. Gəlində çox ağır vəziyyətdə gəlmişdir. Pnevmoniya, tənəffüs çatmamazlığı ilə, qıcılma sindromu ilə, hipertermik sindromla. İndi şükür Allah'a vəziyyəti stabildir, nevroloji statusunda da, somatik statusunda da ilerləyiş var. Mütəxəssislərin sözlərinə görə pnevmoniyanın ana südü ilə qidalanan uşaqlarda təhlükəsi daha azdır. Uşaqların qidalanmasına, geyiminə xüsusilə diqqətlə yanaşılmalıdır.